günahsız yatır, balam günahsız gelir. Balamın kanı yerde kalmasın Allah, götürme Allah. Balam günahsız gelir Allah, balamın günahı yoktur. Sentyabrın 19-unda Sabunçu rayon məhkəməsində gəncə işi üzrə prosesdə daha bir qrup müttəhəmin iş üzrə hökm oxunub. Hökmə əsasən Eşqin Quliyev 20 il, Oqtay Hüseynzadə və Ürfan Məmmədov 18 il, Rauf Bayramov 9, Abbas Abbasov və Elşən Məmmədov 7, Hüseyn Bayramov 2 il azadlıqdan məhrum edilib. Müttəhəmlər polis əməkdaşlarının qətlində iştirakda, onlara qarşı zorakılığın tətbiqində, kütləvi ixtişaşların təşkilində və onlarda iştirakda ittiham olunublar. Digər müttəhim Rauf Bayramovun oğlu Hüseyn Bayramov cinayət barədə məlumat verməməkdə ittiham olunub. Məhkəmə önündə jurnalistlərə açıqlama verən müttəhimlərin valideynləri hökmdən narazı olduqlarını bildiriblər. Hakimiyyətin ünvanına sərt sözlər deyib lənət yağdırıblar. Hətta Hüseynzadəyə 17 iş verdilər. Eşqin xəstəlik. İçəri dediniz ki, xanımlara qarşı. Xanımlara qarşı əl qaldırırdı, içəridə polislər. Azərbaycan polisləri xanımlara əl qaldırdı, içəridə zalda, məhkəmə zalında. Niyə görə? Nə oldu? İçəri nə başlarının başı? İçəridə heç nə kişilərə zora kılıq göstərirdilər. Kişilərə qarşı. Let's
Öldü, dözəmədi dərdinə, dedi balamın günahı yoxdur. Gəncədə olmuyor, rayonda olmuyor, bala kəndə olur burada. Bu uşağın nə olsun gətir, bir kismə çörək yiyor. Kimdən? Rəşad ölmüşünə bir kismə çörək yiyor, o çörəkdən ötür deyir. Yeddir adamı peyzərinə qoyarlar. Ha, nə qarib, neyini? Bir dənə telefonunda danışıq yox, bir dənə video səsirisi yox, bir dənə yüzünə duran şahid yox. Bax, bu nə adla ittiham olundu, mən bilmirəm, də bunu bilmirəm. Nə ilə buna bu qoydu? İşi verirlər, mən bilmirəm. Qalmışam, bax eləcə. Dəyəndə dedi, məhkəmənin axırını gözlə. Məhkəmənin axırını gözlə, yaxşı olacaq. Gözlədim, budur, budur haqqı. Siz harasın müraciət eləmişdiniz məsələ ilə bağlı? Hamısına da demişəm, o yerdə qalmayıb gedməmiş olam. Hamı kimin qapısını döndüm, deyim, məhkəmənin axırında yaxşı olacaq. Məhkəmənin axırında haqq ədalət yerini tapacaq. Budur, bu tap, belə tapı. Özləri bildilər ki, gəncəllər hamı gələcək, gətirə imkan yoxdur, mən kimi gətirib, heç yoldaşımı gətirə bilmirəm. Qoy Gəncədə eləsinlər, gör nə olacaq. Bir də bizim Gəncədə seçdiyim deputatım hanı mənim? Hanı bu deputatlar? Bir dənə şeyi 10 dəfə verirlər, yaz şey, siyasi pa... Niyə bu deputatlar ölüb, stollarını öz əsabələrini qoyurlar, bu deputatlar da qarışılır. Biz kimə deyək? Prezidentə deyirik, Mehmə xanıma deyirik de... Ermənə gedəcəm, Ermənistanə telegrama vuracam. Bilmirəm nə yandı o. Ona deyəcəm, gəl kömək elə bizə. Ailə lazım yoxdur mənim. Gələn həftədə mənim balamı hökm olacaq. 8 il verib. Nə götürəcək? 2 il. 2 il elə çoxun ömrü qalmasın. Kim nədir? Bu valideynlər yaxşıdır. Gərək orada sudiyanı yıxaydılar, yerə öldürəydilər. Vay onda bilirdi ki, bu bizi sudiyada. Deyərdi, orada bu olub, burada da bu olacaq. Mən deputatları çağırıram, prezidenti çağırıram, Mehriban Əliyev. Ailə heç kimdən işim yox. Bir dənə Elmar Vəliyevi, bizim başçımızı vurdular. Mənim də baxdım, çox əxlaqsız, belə alçaq, şərəfsiz adam idi. Ondan ötər bu boy, o iki dənə polisimiz, onun güdazına getdi. Qəsdən çıxartdırdılar onu, qəsdən öldürdülər onu. Yoxsa bizim o polislərimiz, iki dənə polislərimiz elə insan döyüdü. Nə var, Elmar Vəliyevi heç bir gəncəllər istəmirdi. Yevlaqdan gələndə ona qurban kəsiblər ki, Yerbaqdan çıxdı. Gəncədə gəldi, gəncəmizin öyünü yıxdı, getdi. Gəncəmizin qabaq belə altını sürür. İndi gəncəllərin qalxmağını istəyir. Qalxsın. Yaxşı. İşgəncə faktları ilə bağlı nə edilir? İşgəncə, heç də, deyir bunları heç bir işgəncə. Oğlum, qadınan bir ildən sonra, məni döy, bir ildən sonra sən nə görə bilərsən? Heç bir şey. Mənim oğlumun işgəncələrini desən, deyərdin, ana, sən niyə ölmüsən qalxsan? Niyə ölmüsən? Mən qəsdən mənim oğlumu vuran Mehdiyə verişən əvəz oldu, Kəpəz rayonda isə. Qoy balam çıxsın, qoy balam çıxsın. Mən ondan haqqımı tələb edəcəm, onu qoymayacam qalmağa. Nətər mənim oğlum cinayət stolunda oturmaq, o da cinayət stolunda oturmalıdır. Ədalətdir, o da bütün uşaqları eləyən. Oturmaq cəzasını almalıdırlar da. Niyə olmur, niyə? Qabaq kimi mən zulüm çəkəcəm. 5 aydır gəlirəm, evimdə əşyə satıb gəlirəm. Kim nə bilir mən nə ilə gəlirəm. Bu dəqiqə mənim qalmağa yerim yoxdur. Qoy görüm kimi aparacaq gedib qalırım orada. Mən nə qədərlə 5-6 aydır mən bu yollarda məhkəmədəyim. Yol pulu tapırıq, yemək tapırıq, içmək tapırıq. Bəstirir. Yoldaşım qaraciyər sirrozu, özüm şəkər xəstəsi. Balamadı 8 il, mənə kim baxacaq? Ay prezident, qulağını aç, eşit. Mənə kim baxacaq? 110 manatda pensiya verirsən, ağlara qalsın, 110 manat pensiya verirsən,
Nə alıram mən ondan? Məni dolandırırsan, uşağımı da burdan tutar. Qoysun da fəhləli yerim bana baxırdı da. Niyə yalanlar? Heç də meydanı getməyən adama 8 il verərlər. 8 il harada görünür? Məmurun oğlu adamları öldürürlər də, döyürlər də. Üzlərini sağlayıb buraxırlar. Niyə bizimkilərdən artıqdır? Bizimkilər namuslu, qeyrətli, hörmət eləyən, onlar kimi görəndə üzünü belə çöyrəndi. Qadan alım, bunları düzgün baxılsın. Prezident də bilsin, xanım da bir də bu deputatlardan xahiş edir. Bizim bu işi işıqlandırsınlar. Mirşahin heç, Mirşahin mikazını da çəkmirəm. Ona prezidentin əmsi yaxşı ad qoyub, heç mən layaq döyü adı çəkmək. Bir dəfə çəkdim, bağışlayın, o adı mən çəkmək. Gəncəllərə elə ad verilmir. Gəncəllər qeyrətli, namuslu, qonaq sevən, hörmətli adamdır. Belə şey Gəncədə olsaydı, nə olardı onu bir Allah bilər. Qadınam, sağ ol, sağ ol. Bizim işgəncə verilmişdir. Bizim işgəncə verilmişdir. Təsirlən şəxslərə olan son sözünü dedilər. Növbəti proses 26-sına qaldı. 26-sında hökm elan ediləcək. Bizim proses bitəndən sonra biz valideynlər getdik, digər prosesdə əyləşdik. Hüseynzadə, Oxtay və digərlərin prosesi orada hökm elan edilirdi. Və o hökm çox ürək açan desəm yumuşaq olar. Çox dəhşətli hallar yaşadıq. Ən çox 18 idi. Bəli, ən çox 18 il Hüseynzadə. Ona ən çox 20 il. 20 il. Bəli, buraya eşkinə 20 il. Orada da eşkin xəstəliyi nəzərə almaca. Xəstəliyi bilir nəzərə almaca. Elə dövlət ittihamçısı ondan 20 il istəmişdi, 20 ildə saxlanıldı. Oqtay Hüseynzadə 18 il dedilər, Məhməd Burxana 18 il dedilər. Bayram Hüseynə 2 il dedilər. Bayram Hüseynə 7 il. Eşnək ilə başqa adamlar saxlanıb. Ona niyə 9 il verdilər? Rafa 9 il, Abbasova 7 il, Məmmədov Elşənə 7 il, Quliyev Elşənə 20 il, Bayramov Rafa 9 il, Bayramov Hüseynə 2 il, Məmmədov Urfana 18 il, Hüseynzadə Oqtaya 18 il. Özü də Hüseynov Oqtaya deyəndə Hüseynzadə Oqtaya 4 il həbs, 14 il ciddi rejim dedi. Sevinç xanım, orada hakim dedi ki, burada dövlətlərin bədənlərin yəni ki, heç bir izi yoxdur, onlarda dövlə faktı aşkara çıxarmayıb. Amma bütün valideynlərin dediyinə görə, bütün dostlarlar və dostlar hamısı işgəncə edilir. Heç bir izi yoxdur, bu dövlətlərin izi yoxdur, belə bir hakim bir şey dedi. Bəli, onların heç hamısı qulaqlarında yumurlar, gözlərində yumurlar, sanki kar, kör, dal olublar işgəncəyə bağlı, heç kimi heç nə demir. Sanki bir şillət olsun bizim bağlarımıza, vurulmuyub da. Ya gözünüzü yumursunuz buna? Belə ağ yalanı söyləyəndə utanmırsınız siz? Mən sözüm yoxdur, valla, mən özüm-özümdə çox pis hissedirəm, ən xüsus sözü yoxdur. Sövbə stres keçir. Haqsızlıq elədilər, ədaləsizlik elədilər, həyatlar nələrindən aldılar. Həyatlar, divara qoy küllərlə səhidlə bundan yaxşı ilə, cavancı 21 yaşında uşağa 20 il, 18 il iş verdilər. Haqsızlıqdır, haqsızlıqdır, ədaləsizlikdir. Ədaləsizlikdir. Haram olsun hamısına. Ay dəvli, ay dəvli, bir dənə zaman var, ay dəvli. Allah haqsızı yerdə qoymasın. Allah cavablarını versin. Allah haqsızı yerdə qoymasın. Allah cavablarını versin. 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 Ay vurban. Hatırladaq ki, Gəncə işi adlanan prosesə Bakının Sabunçu rayon məhkəməsinin binasında Gəncə Ağır Cinayətlər Məhkəməsi tərəfindən baxılır. Ay nədən öz, gəlsin çıxsın də meydana, yəni çıxmır hökumətimiz arda yanıqdır.